Naxçıvan Neft və Qaz Məhsulları Təminatı müəssisəsinin rəhbəri işdən azad olunub. Müəssisənin direktoru Bəhruz Əzimov öz ərizəsi əsasında vəzifəsindən uzaqlaşıb. Onun yerinə Cəlal Mehdiyev müəssisənin direktoru təyin edilib. Qeyd edək ki, Bəhruz Əzimov Naxçıvan Muxtar Respublikası Ali Məclisinin deputatı, sabiq sədr Vasif Talıbovun qodasıdır. Həmçinin əlavə edək ki, Naxçıvan Neft və Qaz Məhsulları Təminatı müəssisəsi Naxçıvan Muxtar Respublikası ərazisində olan bütün yanacaq doldurma məntəqələrinin neft məhsulları və qazla təminatını həyata keçirir.